Salamım aleykum. Əgər sən də yerli danalarından aylıq 40 kiloqram çəki almaq istəyirsənsə, inan ki bu videonu qaçırtma, axıra kimi qulaq assan, videonu bəyənməyi də unutma. Bizim əsas məqsədimiz nədən ibarətdir və biz heyvanın çəkisinə uyğun yemlənmə planı aparırıq və bunun sayəsində heyvanlarımız kökəlmə ehtimalları, faizləri yuxarı çıxır və biz 2 ayında yerli danaya ortalama olaraqla 5 kiloqram yem yedizdirməyə başlayırıq və bu bizim üçün çox mükəmməl bir nəticədir. Amma sən bunları yedizdirə bilmirsən. Bunun üçün biz nə edirik? Heyvanı düzgün şəkildə müalicə aparırıq, heyvanı düzgün şəkildə yemlənmə proseduruna salırıq və ən əsası isə heyvana düzgün rasionu müəyyən eləyirik. Bunu isə biz pango vasitəsilə müəyyən eləyirik. Pango yemdə həm iştahı artırmaqdan ötürüdür, həm də ki mədə bağırsaqda florasında çox güclü şəkildə təsir eləyir, yemin parçalanmasında mühüm rol oynayır və bunun sayəsində mədədə yaranan yaxşı mikroblar sayəsində yem parçalanmağa doğru gedir və içərisindəki olan enzimlər və probiotiklər sayəsində və canlı maya sayəsində bağırsaqdan da hətta sovrulmanı eləyirik və bunun nəticəsində isə bizim heyvanlarımız yerli danalardan söhbət gedir. Aylıq 40 kiloqram çəkilər əldə eləyir. Əgər sübutla da istəyirsinizsə 058 91 35 35 nömrəsi ilə əlaqə saxlayın. Baxdığımız heyvanları sizə göstərək, səs yazmaları da var əlimizdə. Bunların hamısını göstərə bilərik. Sadəcə olaraq burada səbəb nədir göstərməməyimizin? Etik normalara uyğun olmadığına görə həmən şəxslər yalnız həmən şəxslə mənim aramda olur və biz icazə vasitəsilə sizə sübutla göstərə bilir. Amma burada isə tam-tamına göstərə bilmirəm. Kim istəsə 058 91 35 35 nömrəsi ilə əlaqə saxlasın və verdiyimiz məhsula %99% cavabdehliyimiz var və verdiyimiz yemlənmə proseduruna isə %95% qaranti verirəm ki, heyvanlarınız, yerli danalarınız aylıq 40 kiloqram çəki əldə eləmiş olacaq.